Salam. Mən bu nümunədə sizə qeydləri olan PowerPoint-ü Word sənədinə necə ixrac edəcəyinizi göstərəcəyəm. Bunu etmək üçün siz lent başlığında olan File menyusuna daxil olursunuz. Export, ixrac et düyməsini sıxırsınız, sonra Create Handouts, təqriblər yaradın düyməsini yenidən Create Handouts, təqriblər yaradın düyməsini sıxacaqam və burada Bizə bir neçə variantı olan bir pəncərə açılacaq. Mən Word sənədində həmişə standart olan notes next to slides. Slaydlar qeydlər ilə birlikdə olmasını istəyirəm. Daha sonra paste, yapışdırma seçimini olduğu kimi saxlamaq istəyirəm. Yox, əgər paste link, linki yapışdırma seçimini etmək istəsəniz, bu sizə PowerPoint slaydlarınızda etdiyiniz dəyişikliklərin Word sənədinizdə də yenilənməsinə imkan verəcəkdir. Belə ki, bunu etmək istəyirsinizsə, O zaman pasting link", linkin yapışdır düyməsini seçə bilərsiniz. Hal-hazırda mən sadəcə notes next to slides. Slaydlar qeydlər ilə birgə və paste yapışdır seçimlərindən istifadə etmək istəyirəm. Beləliklə mən OK düyməsini sıxacağam və sonra həmin Word sənəd yaradılacaq. Bütün slaydlara qeydlərlə birlikdə orada görə bilərik. Və budur. Baxın yanında qeydləri olan 1-ci slayt, 2-ci slayt və s. O bunu cədvəl şəklində yaratdı və bu səbəbdən mən rahatlıqla cədvəlin üzərinə klikləyə bilərəm. Əgər mən slaytları deyil, bütün şəkilləri silmək istəsən, sadəcə olaraq sol düyməni sıxmaq ilə həmin sütunu seçib, bu zaman bütün slaytlarda seçildiyini görürsünüz. Sil düyməsinə basaram. Budur. Artıq bütün slaytlarda şəkillər silindi. Əgər qeydləri nizamlamaq istəsəm, bu zaman mən sağ tərəfdəki düyməsini sıxıb onu mətnli slayd nömrələri olan tərəfə gətirə bilərəm. Beləliklə, mən PowerPointdə sadəcə slaydları və qeydləri olan səhifələri çap etməyə əvəzinə bunu çap edə bilərəm. Siz çapa sərf edəcəyiniz vaxtda həm də bir qədər printer mürəkkəbinə qənaət edə bilərsiniz. Burada həqiqi slayd şəkilləri olmasa da, lazım olan hər şey, yəni ehtiyacınız olan slayd və qeydləriniz var. Belə olan halda siz sənədinizi yadda saxlaya və onu istədiyiniz vaxt çap edə bilərsiniz.